21-ci əsrdə texnologiyanın inkişafı, dünyanın dəyişməsi və qloballaşmasının fonunda abituriyentlərin öz həyatlarını düzgün şəkildə qurması üçün doğru və gələcək perspektivləri böyük olan ixtisas seçmələri zəruridir. Bəs dizayn ixtisası nədir? Dizayn sözü ingiliscə layihələndirmə və həmin layihəni kağız üzərində təsvir etmə mənasını verir. Əşyaların layihələndirməsi insanın əmək, məişət və istirahət şəraitinin əlverişliyini nəzərə almaqla onların estetik cəhətdən harmonikliyini təmin edən fəaliyyət sahəsidir. Dizayn insanı əhatə edən aləmi daha gözə gəlimli və səmərəli etməyə çalışır. Bəs dizayn ixtisasının hansı iş perspektivləri var? Dizayn ixtisasını bitirən şəxslər web dizayner, interior dizayner, memar dizayner, qrafik dizayner, landşaft dizayneri, bərpaçı vəzifəsində, poliqrafik dizayn və animasiya dizayn vəzifəsində çalışa bilər. Həmçinin dizayn ixtisasını bitirən şəxslər ümumi təhsil pilləsində, yəni orta ixtisas təhsil müəssisələrində, məktəblərdə, liseylərdə təsviri incəsənət fənnində tədris edə bilərlər. Həmçinin yüksək səviyyədə təchiz edilmiş maddi bazaya malik laboratoriyaların mövcudluğu dizaynın nəzəriyyəsi ilə yanaşıb praktikasında öyrənmə imkanı verir. O cümlədən Qərbi Kaspi Universitetində ölkənin tanınmış dizaynerləri və memarlarından dərs alma imkanı var. Dizayn sahəsi parlaq gələcəyi olan ixtisasdır. Bunun səbəbi zaman keçdikcə yeni dizayn sahələrinin yaranması ilə əlaqədardır. İnsan həyatı boyunca gözəlliyə, ətrafındakı ahəngə, rahatlığa önəm verib və bundan sonra da verəcək. Siz də bu gözəlliklərin dizayn ixtisasının gözü ilə görməyə, gələcəyinizi bizimlə qurmağa dəvət edirik.